Dünya çempionatıyla devam edəcək. Mundialda iştirak edən ölkələrdən olan bir sıra oyuncular Azərbaycan Premier Ligasında ayrı-ayrı klubların şərəfini qoruyurlar. Onlardan biri Kəpəzin formasını geyinən İrandan olan Peyman Keşəvarzidir. Müdafiəçi Mundialla bağlı fikirlərini televiziyamızla bölüşüb. Sarı göylərin əcrəbi oyuncusu ilk olarak vətənindəki hadisələrə münasibət bildirib. Baş verən olaylardan məyus olduğu və narahatlıq keçirdiyini deyən Peyman, İrandakı çaxnaşmaların insanları ən çox sevdikləri idman növü olan futboldan belə uzaqlaşdırdığını söyləyib. Ölkəmdə olan hadisələrə bağlı hamıya, o ailələr ki, uşaqların, adamların əldən veriblər olan hamısına, hər bir kəsə Allah rəhmət eləsin deyirəm, mən də burada çox pisəm, çox üzgünəm, çox narahatam olaraq qarşı. Hər bir işə görə olubdur, çox narahat və məyusam burada. Bu dəqiqə olan hadisələr milləti uzaqladıb, bu hadisələr milləti futboldan uzaqladıbdır. İnanıram ki, milli komandası dünya çempionatında yaxşı nəticələrlə milləti sevindirib və yenidən o sevinci həyata qayıdıracaq. Güney Azərbaycanlı futbolçu hazırda hər kəsin diqqət mərkəzində olan dünya çempionatında ölkəsi İranın qrupundan da danışıb. Millisinin rəqiblərini dəyərləndirən Keşəvarzi İranın növbəti mərhələyə adlayacağını düşünür. 2014-dən 2018 və 2022 İran üçüncü dəfədir ki, dalbadal dünya çempionatında olur. İran qrupu da çox yaxşı bir qrupdur. İngiliz çox güclü komandadır və bu dəqiqə dünya ölkələrinin ən yaxşı komandalarından biridir ki, çempionluğa çalışır. Amerika, o qabaqçı Amerikadır, indi daha da maraqlı olublar futbola, yaxşı futbol göstərirlər. Və Wales ki, Avropadan çıxıbdır, yəqin ki, oradan çıxan komandalar çox güclü və planla gedirlər qabağa. Ola bilər birinci daha nəticə yaxşı olmuyor, amma ikinci sırada yəqin yaxşı olacaqdır və yaxşı xallar əldə edə biləcək. Kəpəzin müdafiəçisi qrupdakı ən maraqla gözlənilən və gərgin keçəcək qarşılaşmanın İran-ABŞ görüşü olacağını deyib. Bu oyunlar çox maraqlı olacaqdır. İran və Amerika bəlkə də məncə ən maraqlı oyun olacaqdır. Çünki burada siyasi gediş var qabağa, siyasi söhbətlər vardı. O ən yaxşı oyun onu gözləyirəm. Hər iki komanda çalışacaq bu mübarizədən qalib gəlsin, siyasi arenada ölkəsinə qalib ayrıla bilsin. Dünya çempionatını hansı yığmanın qazanacağını əvvəlcədən bilməyin çətin olduğunu söyləyən Peyman Keşəvarzi mundialdakı favoritini də açıqlayıb. Qabaqdan demək olmur, mən çox yaxşı olublu komandalar, ABŞ komandalar hamısı çox yaxşıdır. Mən uşaqlıqdan Brezili izləyərdim, Brezili sevərdim. Amma indi həqiqətən də demək olmur kim çempion olacaq, kim çempion olmayacaq. Yəni, komandalar bir-birinə qarşı başqa-başqa futbollar oynayırlar. Mənim favoritim Breziliyadır ki, istərdim o qalib gəlsin və 6-cı dəfə kuboku başa qaldırsın. Peyman Keşəvarzi Kəpəzdə bu mövsümdən çıxış edir. O, arxada qalan 14 tur ərzində 6 qarşılaşmada Gəncə klubunun heyətində yer alıb. Orxan Cəfərzadə, Seymur Əliyev, Gəncə.